Hatta peygamberlerden biri duasıydı. Allah'ım, öyle bir əməldir ki, mən o əməli edim, sən məndən razı qalasan. Allah'tan cevap gelir peygambere. O da budur. Sən məndən razı qal ki, mən səndən razı qalım. Biz Allah'tan razı olsaq, Allah bizden razı olar. Biz Allah'ın qəza və qədərindən razı olsaq, üzləşdiyimiz imtihanlarda Allah'tan gileylənməsək, Allah da bizden razı olar. Ananız ve atanız sizden razı kalarsa, ben sizden razı kalaram. Bəli, hadisdə hətta buyurulur, bir insan eğer ağvalideyn olarsa, Allah'dan belə cevap gelir. Ne istiyorsan et, əməlləri onu da kabul etmirəm. Bu hadis bizi ruhdan salmasın. Bu hadis hayatımızda dönüş yaratsın. Bu mənada ki, eğer anamız, atamız bizden narahatdırsa, gedək onların razılığını kazanaq. Onların razılığını kazanaq ki, Allah bizden razı olsun.